akademiyasının fəaliyyəti ilə bağlıdır. Bəzi mətbuatda müəyyən tənqidi fikirlər söylənilir, əsasən də ki, dəqiq və texnik elmlərlə bağlı AMEA-nın fəaliyyətsizlikdə günahlandırırlar. Yəni, dəqiq elmlərlə bağlı mütəxəssis yetişdirməməkdə, güclü kadrlar yetişdirməməkdə günahlandırırlar. Yəni, bu iradlara münasibətiniz necə olur? Mən isə deyim ki, 4 ildən biraz çox düşmən Azərbaycan Milli Elmlər Akademiyasının Riyaziyyat və Mexanika İnstitutunun direktoru vəzifəsində çalışıram. Əlbəttə, bundan əvvəl də mənim Azərbaycan Milli Elmlər Akademiyasının fəaliyyəti ilə yaxından əlaqələrim olubdur. Ancaq ədalət naminə onu demək istəyirəm ki, son 5 ilə yaxın bir müddətdə, əlbəttə, ilk növbədə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin Azərbaycan elminə yetirdiyi diqqət və qayğı, Azərbaycan Milli Elmlər Akademiyasının rəhbərliyinin çevik fəaliyyəti nəticəsində akademiyada çox ciddi, uğurlu addımlar atılıbdır. Bütün sahələrdə. Burada mən ilk növbədə bir də təşrar olsa deyirəm, ölkə rəhbərliyinin bu sahəyə göstərdiyi diqqət və qayğı və akademiyanın yeni rəhbərliyinin çevik hərəkətləri. Bu 4 il ərzində mən bunu şəxsən görmüşəm, inkişafın şahidiyəm, o deyilənlərin heç birinə mən razı deyiləm. Xüsusən başqa elmlər, elm sahələrini demirəm, sizin sualınızla bağlı deyim ki, dəqiq elmlər sahəsində Azərbaycan elmində çox ciddi addımlar atıb. Misal üçün, mən öz institutumuzla bağlı demək istəyirəm, bizim institut o qədər də böyük olmayan institutdur, ancaq akademiyanın ən belə də qədim institutlarından biridir. Bu institutda Azərbaycanın çox böyük riyaziyyatçı alimləri, mexanik alimləri çalışıblar. Məsələn, yeri gəlmişkən xatırlamaq istəyirəm. Zahid Xərlov kimi dünya şöhrətli bir alim burada ömrünün sonuna qədər direktor olubdur. İbrahim İbrahimov burada uzun müddət işləyibdir, dünya şöhrətli bir alim olubdur. Təsəvvür edin ki, İbrahim İbrahimovun Keldişlə, Bernsteinlə, Gelfandla bərabər elmi tədqiqat işləri olubdur. Əşrəf Hüseynovun, akademik Əşrəf Hüseynov adını xüsus çəkmək istəyirəm. Azərbaycan riyaziyyatının inkişafında böyük rol olubdur. Fərəməz Maqsudov burada işləyibdir, Akif Aziyev burada işləyibdir. Digər adamlar burada işləyibdir və bu gündə o ənənə davam edir. Nə mənada davam edir və inkişaf edir? Məsələn, bir neçəsini mən istədim. Azərbaycan alimlərinin bağlı deyim ki, bax, bugün bizim institutda 230-a yaxın adam çalışır. Onların 100 nəfərinin elmi dərəcəsi var. Elmlər doktorları, professorlar, elmlər namizədləri, dosentlər çalışırlar. Və Azərbaycandan kənarda, məsələn, təkcə Türkiyədə, təsəvvür edin, 200-ə yaxın riyaziyyatçı alim çalışır. Və qardaş Türkiyədə riyaziyyat elminin inkişafında Azərbaycanların böyük rolu var. Bugün Amerikada, Yaponiyada, Almaniyada, Böyük Britaniyada, Fransada, dünyanın bütün ölkələrində Azərbaycan riyaziyyatçıları tanışır, Meksikada çalışırlar və Azərbaycanın adını şərəflə daşıyırlar. Bizə gəldikdə isə, onu deyim ki, bugün bizim institut, indi elmi tədqiqat institutu nəyinlə öynə bilər? Yetişdiyi tədqiqatçılar bir, çap etdirdiyi elmi əsərlər və kitablar iki, düzdürmü? Əsas bu iki şeylə fəxr edə bilər. Yetişdirdiyi tədqiqatçılar dedim ki, bugün Azərbaycan riyaziyyat elmi fəxr edə bilər ki, mexanik elmi, onun yetişdirmələri bugün dünyanın hər yerində və Azərbaycanda çalışırlar. Elmi tədqiqata gəlirəm. Elmi tədqiqat işlərinin sayı baxımından hər il dünyanın sayılıb seçilən elmi tədqiqat jurnallarında Azərbaycanlıların çap etdirdiyi məqalələrin sayı artır. Bizim institut bugün 4 jurnal buraxır. Hər jurnaldan bir ildə 2 nömrəsini buraxır. Məsələn, onlardan birinin son nömrəsi əbudur. Bizim institutun elmi əsərlər jurnalı həm ingilis, həm də rus Azərbaycan dilində buraxırıq, ildə 2 nömrə. Bu jurnal bir il bundan əvvəl Thomson Reuters'in ilkin bazasına daxil olubdur.
Eyni zamanda riyaziyyat cəmiyyətinin jurnalını biz buraxırıq. O da ingilis dilində idi ki, nömrə. O da ondan bir il qabaq Thomson Reuters'in ilkin siyasına düşürdü. Yəni bu çox ciddi şey deməkdir. Azərbaycanın digər elm sahələrinin heç birində Thomson Reuters'in siyasına düşən jurnal yoxdur. Bax bu sizin dediyiniz o suala əyani cavabdır ki, bilirsiniz də dünyada çox agentliklər var elmi qiymətləndirən. Onlardan ən yüksəyi Thomson Reuters'dir. Və Thomson Reuters'in siyasına düşmək çox ciddi bir məsələ deməkdir. Bizim institutda namizədlik və doktorluq dissertasiya şurası var. 4 ixtisas üzrə burada riyaziyyat və mexanikanın 4 ixtisası üzrə namizədlik və doktorluq dissertasiyaları müdafiə olunur. Mən o şuranın sədriyəm. Biz o işə çox diqqətlə yanaşırıq və o işimizi aparırıq. Bizim institutda riyaziyyatın müxtəlif sahələrdə elmi tədqiqat işləri davam olunur. Hər ildə Thomson Reuters'in siyasında olan jurnallarda çap olunmuş məqaləri müəyyənləşdiririk və qiymətləndiririk. O məqalələrin sahiblərinə mükafat veririk. Akademiyanın özü də verir. Bizim institut da öz daxili imkanlarımız hesabına veririk. Və il bə il belə məqalələrin sayı artır. Az da olsa artır. Yəni bu deməkdir ki, Azərbaycanın riyaziyyat elmi inkişaf edir. Cavan alimlərimiz, məsələn bizim institutda 5-6 nəfər elmlər doktoru var ki, onların yaşı 40-la 50 arasındadır. Məsələn, bugün bizim müdafiə şurasına 6 nəfər elmlər doktorluğu almaq üçün sənət verib ki, elmlər doktorluğu dissertasiyası müdafiə eləmək istəyir. Bu nədir? Bu inkişaf deməkdir. Bugün Azərbaycanı dünyaya tanıdan gənc yaxud ümumiyyətlə riyaziyyatçı alimlər var mı? Var, var, var. Heç şübhən olmasın ki, var. Məsələn, bizim bu jurnalın əsas adamı bizdə buna deyirlər ki, menedjer, editor, mənim müavinimdir, Vüqar İsmailov. Onun 43 yaşı var, cavan elmlər doktorudur. Bu yaxınlarda Vüqar İsmailovu Oxford Universitetinə riyaziyyatdan mühazirə olmaq dəvət eləmişdir. Getdi mühazirəsini oxudu, 2 həftə gəldi. Bu inkişaf deyil mi? Bu tanınmaq deyil mi? Başqaları da var, məsələn, başqa alimlərimiz var ki, məsələn, Bilal Bilalov, Vaqif Quliyev, başqa alimlərimiz var, Rauf Söynov, məsələn, mexanik alimlərimiz var ki, akademiyanın müxbir üzvü, bugün onu, məsələn, onlar UFO-ya ezamiyyətə gedirlər, Pekinə ezamiyyətə gedirlər, gedib orada neft çıxarma ilə, qaz çıxarma ilə bağlı mühazirələr oxub gəlirlər. Bu, Azərbaycan elminin dünyada tanınması deməkdir. Qeylanı Pənahov. Mexanik dediyim, akademiyanın müxbiri. Çox alimlərimiz var ki, dünyada tanınır və onları müxtəlif tədbirlərə dəvət edirlər və onlar orada gedir, məruzələr edirlər. Gənc alimlər adətən aldığı maaşdan bəs şikayətlənir. Bəs burada riyaziyyat institutunda alan... Deyim sizə, əlbəttə, əmək haqqlar arzu olunan səviyyədən aşağıdır. Ancaq eyni zamanda onların imkanları var ki, burada işləməklə bağlı, məsələ Bakı Dövlət Universitetində getsinlər, mühazirə oxusunlar, başqa universitetdə çalışsınlar. Bununla, yəni mənə belə gəlir ki, bugün riyaziyyat elminin dərinliklərinə bələd olan heç bir alim çətinlik çəkmir. Onları müxtəlif yerlərdən dəvət edirlər, qrantlar elan olunur, müxtəlif qrantlar, onu udandan sonra, yəni udurlar, oradan da yəni gəlir-gəlir əmək haqqı alırlar və belə yaşayırlar. Adətən vəzifədən çıxanda məmurlar, nazirlər, yüksək vəzifəli şəxslər vəzifədən çıxanda bir depressiya düşürlər. Sizdə belə bir hal oldu yoxsa? Heç olmadı, məndə elə bir şey olmadı. Mən çox rahat o vəzifədə də işləmişəm. Bu vəzifəyə də mən dərhal təyin olunmuşam. Ona görə cənab prezidentə onun razılığıyla mən bu institutun direktor vəzifəsinə təyin olunmuşam. Minnətdarlığımı bildirirəm. Və 4 il ərzində burada işlədiyim müddətdə çalışmışam ki, o etimadı doğrulam. Hara getmişəm, oradan hörmət görmüşəm. Məndən yuxarılardan da, aşağılardan da və mən bu gün öz həyatımdan və vəzifəmdən çox razıyam. Ümumiyyətlə gələcəkdə yenidən nazir olmaq mənim üçün bu gün bu vəzifə ən yaxşı vəzifədir. Bura Azərbaycan Milli Elmlər Akademiyasının Riyaziyyat və Mexanika İnstitutudur və bu vəzifə mənə belə gəlir ki, riyaziyyatçı üçün, alim üçün fəxr olunmalı bir vəzifədir. Gələcəkdə planlarınızdan istəyirik danışaq? Gələcəkdə mən sizə deyim ki, əvvəl bir tərəfdən mənim riyaziyyatçı kimi ixtisas sahəm üzrə elmi tədqiqat işlərimi davam elətdirirəm, tələbələrimə rəhbərlik eləyirəm, məqalələr yazıram.
eyni zamanda Azərbaycan riyaziyyatının tarixinlə bağlı bir neçə kitab üzərində işləyirəm. Bax, siz bura gələndə mənim müəllimim olmuş görkəmli Azərbaycan riyaziyyatçısı Qoşqar Əhmədovun 100 illiyi yaxınlaşır. Bu il onun 100 illiyi tamam olacaq payızda. Ona bir kitab hazırlayırıq və onun haqqında məqalələr yazmaqla məşğuluq belə. Azərbaycan riyaziyyatçılarının bağlı kitab üzərində işləyirəm. Ali məktəbin tələbələri üçün, ali məktəblərin tələbələri üçün riyaziyyat kitabı üzərində işləyirəm. Gənc riyaziyyatçılar məktəbi yaratmışıq, onun işinlə bağlı işim davam elətdirir. Yəni, ümumiyyətlə, görüləs işlər çoxdur. Heç inanın, səhərdən axşama qədər çatdırmaq mümkün olmur ki, bu işi uğurla başa vurasın. İş kifayət qədərdir. Əsas odur ki, həvəsin və marağın olsun ki, işləyəsin. Övladlarınızdan istədim, danışasınız. Oğlum hüquq mühafizə orqanlarında çalışır, podpolkovnikdir. Bir qızım evdar qadındır. Kiçik qızım Bakı Dövlət Universitetinin filologiya fakültəsində dosent vəzifəsində çalışır, elmlər namizəddir. Belə atalarının nüfuzundan istifadə ediblər? Heç avaq eləməklər, heç avaq eləməklər. Mən buna sevinirəm ki, eləməklər. Nə evlatlarım, nə qardaşlarım. Mən o vəzifədə olanda, nə, de, haradaydılarsa indi elə həmən yerdədirlər və işlərini davam edir.